sənə halal olsun. Həqiqətən də sənin nəfəsində bir hay var, bir hayqırtı var. Bir haray var. Müğənni var, onun səsində bir şirinlik olur, bir nə bilim bir qəribə bir insana toxunan bir nəsə olur. Bax sənin də ifalarında bunlar var Zahid. Hər musiqiçilə belə olmur qardaş. Musiqini duya duya. Belə ürəyin qor. Məsələn, çox klarnet ifaçılar var da, heç adamın diqqətini çəkmir. Amma çox maraqlıdır ki, Zahidin klarnetinin səsi gələndə adam o dəqiqə çönür, baxır. Yəni, bu musiqiçinin qazancıdır. Sənə çox salamlar gəlir, mənə çox təşəkkür edirlər ki, Zahidi dəvət etdiyin üçün sonsuz təşəkkür edirik. Qəbələdən yazanlar var. Bütün Qubadlı cəmatı, bilirsən, Sumqayıt şəhərində daha çox məskunlaşıblar. Onlar sənə xüsusi salamlar çatdırdılar, mənə minnətdarlıq edirlər. Çox sağ olun, yeri gəlmişəm, mən bütün tamaşaçılara təşəkkürümü bildirəm və eyni zamanda bizi Azərbaycanın darlığın kənarda da tamaşa edirlər, baxırlar. Xarkov şəhərindən Ağa Mirzə baxır bizə, bizim bir seyidimiz Şahin baxır, Səməd baxır, Seyid Mehdi baxır, hər bir kəs salamlayıram mən, hər birimizin adından. Soruşurlar məndən ki, Zahidin özünün ansamblı varmı, yoxsa başqa müğənnilərin ansamblı fəaliyyət görsədə? Var. Çox yüksək səviyyədə bir ansamblı varmı? Çox yüksək səviyyədə. Yəni, bir orkestr var. İnşallah bir gün tanış edəcəm sizi. Bir orkestr var, nəinki ansambl. Siz görəsiniz onların qəd, qamət, ifaçılıqları möhtəşəmdir. Çox sağ olun. Rusiyadan sənə çoxlu salamlar var, Xudayar. Deyirlər, yaxınlarda görüşəcəyik Xudayar qardaşımızla. Yazanlar belə söyləyirlər. Bütün səfərləri var Xudayarın Rusiya. İnşallah. Bütün məlumatı yoxsa yalan deyil. İnşallah aprel ayında inşallah bir yerdə gedəcəyik. Bir yerdə gedəcəyik. Yalan demirlər də. Moskva şəhərində inşallah. Paytaxt Moskviya. İnşallah. Buradan salamlayıram bütün həm vətənlərimizi, orada yaşayan bütün Azərbaycanlarımızı yaşayaram. Allah hamısını rol eləsin. Allah hər birisinə can sağlığı versin. İnşallah yaxınlarda Sağ olun qardaş, mən fürsətdən istifadə edir, günləri İlahizə balamızın ad günüdür, mən onu da təbrik edirəm, bütün ad gün olanları təbrik edirəm, böyük qız olsun, anar qardaşımızın adından təbrik edirəm. Deməli, əziz tamaşaçılarımız, mən burada reklamlar arası gələn zənglər var, xatırlatmaq istəyirəm ki, bu telefonlara zəng vurmuyum. Yəni, boşu-boşuna öz vaxtınızda almayın, mənim də vaxtımı almayın. Siz zəng vurun 018-648-0847 nömrəsinə. Bizim efir operatorlarımız sizin bütün suallarınızı cavablandıracaqlar. Yəni, mən bunu söyləyirəm sefirdə, bu cür eləyim. Rejissorlarımız yox, operatorlarımız bunu, belə deyək də, cavablandıracaqlar. Orada gözəl bir xanım var ki, sizin bütün suallarınızı cavablandıracaq. Deməli... Rejissorlarımız deyir ki, xanımı söyləyirsən bizim adımız, onlara da uğurlar. Aşıq Fərhad Tufan salamlayır hər birinizi. Fərhad qardaşımızı salamlayır. Biz de salamlayırız. Gözəl insan, gözəl insan. Salamlarını çatdırır. Fərhada da uğurlar. Hal-hazırda Mikail Güləddin oğlu ilə gəşən şehirlər yazdırırlar Səyyəd Əlizadənin studiyasında. Yəqin yaxın günlərdə işləyəcəksiniz. Belə, sonra əziz tamaşaçılarımız, müğənni Eldar Ələkbərov salamlayır əyləşən qonaqlarımızı. Qardaşımızı salamlayırıq, dostumuzu, əzinizi. İstedadlı bir oğlandı, gözəl bir oğlandı. Səfəd müəllim, sizin telefon nömrənizlə maraqlananlar var. Xudayar, səndən də telefon söyləyəcəm. Çünki bəyəxtəndən mənə direktə yazırlar. Deməli, Xudayarın telefonunu yazın, telefonumuzun yaddaşında qalsın. Pozmayın, ha, qalsın orada. 050 ilə Xudayarla ailə qurmaq, əlaqə saxlamaq istəyənlər 050 ilə 791-26-96 nömrəsini saxlasınlar telefonlarının yaddaşında. 050 ilə 791-26-96. Amma Seyfəddin Əsədlə, bax, reklamlarda gördünüz, şahid oldunuz ki, gələn zənglər ancaq bu istiqamətdə idi. Seyfəddin Əsədin telefonunu verir. Mən dünənləri maşına oturandan bir yer məkana gelirdim. Axırda telefonumu söndürdüm. Təsəvvür edin ki, telefonum dayanmır. Məni yığmayın, 070-236-11-11 nömrəsini yığın. Seyfəddin Əsədin telefonu odur. 070-236-11-11. Doktor, WhatsApp nömrəsini söyləyin. WhatsApp da 050-635-04-22, 055-250-10-80. Və İnstagramda da Seyfəddin yazanda gəlirik.
altından direk, xət və əsət. Sonra bir şey təcrüb edirəm. Bir var telefonu söyləməyim efirdə. Doktorun çok telefonu. Çok qəribə. İndi tapdım. Gör, neç 10 ildir telefon. Veriliş hər gün YouTube'dadır. Hər gün YouTube'da. Yəni tapmaq bir var bir də belə də ki, Seyfədə məsədir. Hər gün efir, hər gün də burada söyləyirəm. 070-236-1111 o kişinin telefon nömrəsi. Mən bir məqamı vurğulamaq istəyirəm. Keçən dəfə burada olanda, Instagramdan dostlar yazın mənə. Axırıncı bir, belə deyək də, orada bir video paylaşmışam, reklam roliki paylaşmışam. Şah Abbas Hamamın paylaşmışam orada rolikin. Onun altından yazın şərhlərinizi. Axırıncı videomuz odur. Ona görə fikirlərinizi bugünkü verilişimizlə bağlı orada yazın. Suallarınızı orada yazın. Dostluqlarınızı gözləyirəm. Sara, keçən... Bir iləşdirəm, doktora sual verəm. Buyur. Sonra sualım yadımdan çıxacaq. Estetik əməliyyatlarla bağlı mən xüsusi danışmaq istəyirəm. Çünki prenum adətən... Elə xanımlar da, bəylər də bu burun əməliyyatları ilə bağlı bir xəyal qırıqlığına uğruyurlar. Gedirlər kör-körane bilmədikləri, görmədikləri, ağızdan ağıza eşitdikləri həkimlərin yanına və bir dəfə əməliyyat olunası burun, yəni bu bir dəfə ilə mənə gəlir ki, hər şey öz qaydı. 3 dəfə, 4 dəfə, mən bir həkim tanıyırdım ki, bir xanım vardı, aktrisi, 6 dəfə burun əməliyyat eləmişdi. Dəhşətə gəlmişdim ki, ilahi, bu həkimdir. Mən də bir 6 dəfə. Prenum klinikasında qiymətlər 500 manatdan başlayır. Baxır, indi əməliyyatın ağır, yüngül dərəcəsinə. Yəni, burnunuzu mükəmməl şəkildə əməliyyat edirlər. Nəinki burnunuzu? Sinə əməliyyatları. Mədə kiçiltməsi. Mədə kiçiltməsi, hətta, bəli, var. Mədənizin kiçiltməsi, burun əməliyyatları, sinə əməliyyatları. Və üçün, estetikə ünvanlanan bütün əməliyyatlar prenum klinikasında çox münasib qiymətə, amma mütəxəssis, peşəkar mütəxəssislər tərəfindən həyata keçirilir və zəmanət verilir hər bir xəstəyə. Bütün cərrahi əməliyyatlar, Samir bəy, bütün cərrahi əməliyyatlar. Bilirəm bütün cərrahi əməliyyatlar, çünki belə deyim də, doktorumuz buradadır Nizami Vəliyev. Amma mən estetik əməliyyatlar üzərində xüsusi danışmaq istəyirəm. Keçən dəfə demişdiniz, bununla bağlı çox zənglər var idi. Əlaqəni belə saxlayın, daha ətraflı məlumat öyrənin. 050 ilə 268, 05, 01, 050 ilə 430, yenə 05, 01 əlaqə telefonudur. Yəni, bax, bu estetik əməliyyatlarla və ümumən bütün əməliyyatlarla bağlı siz, bax, bu telefon nömrələri ilə əlaqə saxlayıb cavab ala bilərsiniz. Sara, sözü verinən, mən doktordan soruşacaqlarım var. Doktor, xəstələr gəlir də, bax, Seyfəddin doktor, bayaq qeyd etdiyim idi, oradan pozitivdir də, belə gülür, həmişə gülür. Eləsi var, danışa-danışa sağalır olur. Hə, ona görə deyirəm, məsələn, mənim üçün də maraqlı idi, doktorla bir yerdə bir verilişdə olum, belə üzbəz gələk filan, elə içəri girən kimi maşallah elə gəldi ki, ağrılarım var, içi olar götürdü. Getdi? Çox maraqlıdır. Haram ağrıyır, qulağıma deyirəm. İki həkimin ikisinə, ancaq elə, bax, tutaq xanımlar gəlib, ancaq onlar belə şikayətçi olur səhətinə, yoxsa gəliblər ki, doktor, olur mu? Bax, olur da, məsələn, müğənnidir, tutaq Zahidə, ya oğlana, hansısa bir xanımın xoşu gələ bilər, simpatiyası ola bilər. Yəni, bu xəstələrdə olur mu sizin pasiyyətlərinizdə ki, həkimə simpatiyası var? Ona görə gəlirlər, bəhanəli. Var elə, elə, elə. Və xəstənin sağalması, özür istəyirəm, prövüs, xəstənin sağalması oradadır ki, o həkimi sevir gəlir, simpatiyası olur gəlir. Ondan sonra Samir bəy şahiddir, bu gözəl operatorlar müşahiddir ki, deyir, doktorun səsini eşidən kimi sağaldı. Üzünü görən kimi sağaldı. Belə deyənlər var. Və Allahın da bir vergisi olur. Həkim vergili bir sənətdir. Ona Allah ilahi bir səs verir, hərəkət verir, baxış verir, əllərinə, gözlərinə müsbət enerji verir. O müsbət bioenerji xəstənin sağalmasında mühüm bir rol oynayır. Xəstə var, həkim yanına gedəndə xəstələnir. Xəstə var, həkim yanına gedəndə heç nəsiz sağalır, Sara xanım. Ona görə də siz də pozitiv yüklü bir adamsınız. O dəqiq oxuyursunuz ki, kimdə nə var, kimdə nə yox. Ona görə də mütləq bu... Nizam doktor ikinci dəqiqə dedir ki... Bu barədə deməli, doktor yaxşı deyil. Əlbəttə ki, müraciət eləyən xəstə mütləq birinci həkimə inanmalıdır. İnanmırsa, o həmin həkimə müraciət etməlidir. O qeyd etdiyiniz enerji o inamın əsasında formalaşır. Əlbəttə ki, o məhəbbət olmalıdır əyəndə. Sonradan əlaqə saxlayırlar sizlə. Necə o vaxtı öyrədirdilər, əlbəttə ki. Şehir yazırlar. Öyrədirdilər ki, gərək xəstələrə özünün atan kimi, baban kimi, nənən kimi, bacın kimi, övladın kimi yanaşasan, onların yaşı fərqindən asılı olaraq.
Və onlar o enerjini sizdən alar. Yazırlar ki, 50% müalicə ancaq ilkin münasibətdə formalaşır. Qalan müalicə isə o dərman preparatlarından, cərrahi əməliyyatlarından. Bax, biz bu prinsipi premium klinikasında qururuq, qurmuşuq. Qurduğumuz bu briqada həmin prinsip əsasında işləyir. Xəstələr narazı getməlidir, onlar əlaç tapmalıdırlar. Bir neçə kəlmə də o estetik plastik əməliyyatlardan deyil, müasir səviyyəsi barədə bizim klinikada. Bu nədir? Əlbəttə ki, burun çəpəri artıq onun korreksiyası, üsulları geniş yayılıb, insanlar, xüsusilə gənc qızlar, onlar istifadə edirlər, çoxları səhvən əməliyyatlara məruz qalırlar, onlar bilməlidirlər, bəli, səhvin nəticəsində təkrar müraciətlər olur. Sonra biz geniş artıq istifadə edirik cürbəcür plastik əməliyyatlar. Piylənmə xəstəlinin müalicəsi üçün istifadə edirik gastroplastik əməliyyatlar. Bu nədir? Bu mədənin kiçildici əməliyyatlarıdır. Qabaqlar çox mürəkkəb tipli əməliyyatlar eləyirdilər. Anastomozlar qoydular, mədən kəsdilər. Onlar özünü doğrultmadı. 2004-cü ildə mən Amerikada bu sualı verdim. Onlar təzə başlayırdılar. Mən o kursa getmişdim. O anastomoz qoyurlar, deyirəm, xəstənin həyatını təhlükəyə qoyursun bu piylənmədən ötərə. İndi təzə əməliyyat növləri fikirləşirib, yəni o sliv əməliyyatlar deyirlər ona. Orada anastomoz qoyulmadan mədə kiçildilir və insan arxlayır və onun bədəndən pi çəkiləndən sonra o cavan insana çevrilir. Cənnətə düşür bu dünyada elə biz. Ona görə də mən təklif edirəm ki, artıq yük daşıyan insanlar, ona piylənmə xəstəliyi deyirlər. Onlar müraciət eləsinlər bizə, premium klinikasına. Biz onları nəzarətə götürək, əməliyyat eləyək, düzəldək və ondan sonra gedib həyatlarını xoş. Tamam, təşəkkürlər. Reklamların vaxtı zamanıdır, reklamlara ayrılacaq. Əziz tamaşaçılarımız, istəyirəm ki, sponsorumuz haqqında sizi məlumatlandıram. Deməli, danışmaq istəyirəm Şah Abbas hamamından. Hörmətli bəylərimiz, bu ancaq bəylərimizə aiddir, bax mənim söylədiklərim. Belə deyim də, 7-dən 77-yə həqiqətən hər bir bəy arzulayır ki, bax belə bir yerdə gedib rahatlaşsın, canına qulluq eləsin. Şah Abbas hamamı yenicə sizin üçün istifadəyə verilib. Düşünürəm ki...
yeteraysan selamdan geçeysen hayatımın bir sesi külümün gül sesi ince bir kepenaysan selamdan geçeysen hayatımın bir sesi külümün gül sesi aldatıp sözlerime lay lay diyeceğim sana koy gelsin gözlerine şirin bir yuhu Teşekkür ederim ya Xudayar, teşekkür ederim sənə. Demək, Xudayar teşekkürümü bildirirəm sənə, çok sağ ol. Sara xanım çok bizim için hazırlayıb salat, baxaq. Fasim yaxın gəlir, yiyəcək səni birazdan bundan sonra. Hə. Dayanmayacaq. Amma bir şey var ki, sən bilirsən, sarımsaqlı, uşaqlar soğanla bağlı problem yaratdı mənim üçün ki, yeməyə soğanı niyə çox vurmuşsunuz? Dedim ki, siz narahat olmayın, soğan ümumiyyətlə əriyir də, düzdür. Sən xörəyin gözəlliyi orada. Xörəyin gözəlliyi olmaq. Amma o günlərdə biz soğanından çox istifadə etmişdik. Çox tamlı çıxmışdı çığırtmada. Özləri bilir ki, yəni soğan, bu gündə o soğan əriyib artıq yoxdur. Baxaq. Baxaq. Belə getsin, sən uşaqlarımızı kökəldəcəksin. Hə, bax, burada kartof, yenidən dedik, gədəbə kartofu idi. 5 dənə yumurta vurdum. 2 dənə yekə çox belə böyük bir soğandan istifadə etdim. Orta soğan demək olmaz. Demək olar ki, ən yekə soğan. Yarım kilo soğan istifadə etmişəm. Soğan, yani. Duzu. Şeyin, bu da bizim salatımızdır. Sarkıda vurmuşam yumurtaya ki, biraz spesifik. Kent yumurtasını olsun. Arıqlamaq üçün yeganə yol buradan da onun qoxusunu al verici oturub baxmaq. Aha. Əməlli başda arıqladıq təbii. İndi bu arıqlamaqla bağlı bir deyərsiniz nə lazımdır doktor? Bunu biz göstərək. Tamaşaçılara da göstərim doktor. Mən də bax belə kökdür burada. Bir yarım kökdür. Balqabaqdır. Balqabaqdan mən bir neçə hissə keçirdim. Sonra soğandır. Təzə xiyar da var tərkibində. Sərimsaq var biraz. Bir də ki, sumağı etdim üstünə, duzu etdilərini, biraz da bitki yağı kənardan əlavə elədim. İndi mən düşünürəm, dadı yaxşı olacaq. İnşallah, dadın sabah biləcəksən. Bu xoreyə ilə olur. Bir onun səsi sabah çıxacaq. Əməkdaşlarımız görə nə deyəcəklər? Əziz tamaşaçılarımız, bu məktubla bağlı bilirəm, yadıma salırlar rejissorlarımız. Deməli, bilməyənlər bilsinlər ki, yəni bu məktubumuzun Mikail Güləddin oğlu üçün gəlib. Dünənləri mən televiziya işə gələndə giriş qapısında mənə bu məktubu verdilər. Üstündə mənim adım içində baxdım ki, Mikailə ünvanlanan bir məktubdur. Əslində, oxuya da bilərəm, amma biz Günel xanımdan danışdıq. İnşallah sabahları, bax burada nə yazılıbsa, onların hamısına aydınlıq gətirəcəyik. Mikail sabah gələcək verilişimizə bu məktubla bağlı. Tamaşaçılar üçün də maraqlı qalsın. Günel adlı bir xanım bunu bizə yazıb göndərib. 2 gün qalıb bizim giriş qapımızda. Mikail ailəlidir. Bəli, ailəlidir. Bir müsvay olsaydı, bəlkə... Yox, burada başqa bir məsələlər var, Sara. Bir qaranlıq məsələlər var. Özü gələr Mikail. Mən həmkarımı istəmirəm ki, mən bu məktubu oxuyam. Özü gələr sabahları, özü də bu məktubdan bağlı qalsın. Qaranlığa işıq salar. Bəli? Qaranlığa işıq salar. Bəli, qaranlığa özü gələr işıq salacaq. Deməli, bir Yasin dayım var mənim, Qərbi Azərbaycandan da. O qədər hörmətli, izzətli bir insandır ki,
Doktor, orta yaşlı bir insandı. Adam onunla oturanda, eyleşəndə, bir çörek kəsəndə, elə bilirsən ki, bir 25... Doymursan da, doymursan. Yox, 25-26 yaşı var. Elə təsəvvür edirsən. Güzel. Amma babadır. Yasin müəllimin fevral ayının 16-sında həm öz doğum günüdür, həm də balaca bir Yasin nəvəsi var. Onun doğum günüdür. Nə gözəl. Allahdan arzulayıram ki, Yasin müəllimin nə arzusu var, nə istəyi var. O nəvəsi ilə bağlı Allah ona qismət eləsin ki, o şeylərin hamısını yaşasın. Görsün. Çünki Yasin müəllim çox diqqətli bir insandır. Elə istəyir ki, insana yaxşılıq eləsin. Nəvə də insanı ki, dil dövlətdə... Bax, belə bir qiymətli insandır. Evlatda da nəvə. Babalar sevir də nəvələrini. Çox sevirlər. Babalar çox sevirlər. Və mən sizə təbrik edirik. Çox şadam ki, doktor səni mütləq tanış edəcəm o insanla. Və mən çox şadam ki, mənim ətrafımda o cür sağlam, qayğı keş, ali cənab, gözəl bir insan var. Nə yaxşı ki varsınız həyatımızda, Yasin müəllim. Allah sizə sadəcə ömür versin, sağlıqlı. O adamlarla tanış olmaq, ömrü uzatmaq demək. Həqiqətən, doktor, bəli. İnşallah mütləq o insanla siz tanış olmalısınız. Çünki sizin ruhunuza yaxın insandır. Yəni, sizin ruhunuza yaxın bir insandır. Doktor, arıqlamaqla bağlı istəyirəm. Deməli, arıqlamaqla bağlı istəyirəm tamaşaçılarımıza söyləyəsən, artıq bir, deyir, söz quş kimidir, üstü getdi sizin deyil, dediz indi düşüblər mənim canıma ki, nədir o arıqlamaqla bağlı? Orada belədir Samir bəy, demək mən həmişə dediyimi demirəm indi, deyirlər bu dəqiqə nanə tapmaq olmur, tapa bilməyən adamlar üçün sadə bir resept deyirəm. Daşa bilsə naniyə deyir. Demək götürürlər zəncəfili. Köçünü sürkəşdən keçirirlər və iki xörək qaşı götürürlər, bir litri suyu qaynadırlar. Qaynar vəziyyətdən bir balaca soyur qaynar vəziyyətdən, tam yox, isti halda. Onu qatırlar iki xörək qaşı zəncəfli içərisinə, 4-5 saat dəmləyirlər, sonra süzürlər və hər gün 150 qram yeməkdən yarım saat əvvəl qəbul edirlər. Və bunu 3 ay edirlər. 3 ayda xeyli dərəcədə kilo atacaqlar. Çox əziyyətli, çox yüngül. Hazırlaması yüngül, qəbulu yüngül. Əgər bunu etdilər və digər əməliyyatlara idman etdilər, qaçdılar, tutdular, qidanı gözlədilər, gördülər, nəticə yoxdur, çəki gəlib 150-160-dır, 130-dan yuxarıdır, yəni orada bir göstərici var, 35 göstərici var. 35-dən əgər bu göstərici dəyişirsə, onda mütləq gəlirlər premium kümkasında Profesör Nizami müəllimin yanına ki, bariotrik əməliyyat ilə mən ağrıqlayım. Doktor. Gedib 200-ə çıxırsa bunun başqa yolu yoxdur. Bir də bu əməliyyat, sonra vaxtımı çox azdır. Doktor, bu əməliyyatlar var ha. Yəni bunlar bədəndə izlər qalır, yoxsa necə əməliyyatları bu barədə danışın? Qətiyyən yox. Bu əməliyyatlar laparoskopik yolla həyata keçirilir. Bütün əməliyyatlar. Ümumiyyətlə, mədə keçirilici əməliyyat o yolla həyata keçirilir. 5 deşik açılır, çox nazik, 1 santimetr diametrində təxminən və qarın boşluğunda mədə keçirilir də, o ekrana verilir və ekrana baxmaqla əməliyyat olunur. Xəstə sabah durub gəzir. İndi mən dünən əməliyyat etmişəm. Mədəni keçirtmişsiniz. Bəli, keçirtmişsiniz. Yəni bunun qorxusu yoxdur ki, doktor. Xəstə durub gəzir. Ona da salam söyləyirəm. Qorxusu yoxdur ki, bunun? Yox, qətiyyən qorxusu yoxdur. Onun köməyi var, o müalicədir o əməliyyat. Burada bayaq yenə də deyirəm, estetik əməliyyatlar bu görkəmdə təbiətdə uyğun şeylər gətirmək üçündür. Bu müalicəvidir. Müalicəvidir. Yəni, müalicə məqsədini. Pilənmə özü ağır xəstəlikdir. Şəkərli diabet kimi, qan təzyiqi, ürək damar xəstəlləri kimi bir xəstəlikdir. Onun da əgər adi yolla, həkimin dediyi kimi təyinatlar, vasitələr həyata keçirib arıqlaya bilmirsə, deməli, bu artıq patologiyadır. O patologiyanın müalicəsi isə cərrahidir. Buna görə. Təşəkkür edirik. Zahid Qubatlıya mütləq lazım. Toyda yeyir. Elə yeyir, elə yeyir, elə yeyir. Marozlanı qatır kəbaba. Yiyən görürmür. Kəbabı qatır bilinçikə. İnanan olmadı. Bilinçikə qatır aşağı. Sanc yeməyir. Hər çox sanc yeməkləri yeyirlər. İnanan olmadı. O kişi diyetada. Yəni, hər zaman mən gözümü açanda nəcə görmüşəm, o çəki yerindədir.
Bəli. Həmişə formadadır. Yekunlaşırıq Saranın yeməkləri burada. İnşallah sabahları Sara xanım başqa bir adada. Çünki aparıcı həmkarlarımız gəlir bura. Adlarını çəkmirik. Nurane Güllər gəlir. Ondan sonra Mikail Güləddin oğlu gəlir. Nəğməli qonaqlarımızı söyləmirəm. Kimlər gəlir və Sara onların adına layiq burada geçən yemək yazıversən. Yaxşı mı? Əlbəttə. Təşəkkür edirəm sənə. Və mən sonda istəyirəm Xudayarın telefon nömrəsini sonda yenə söyləyim. İfamız olacaq. 050 ilə 791-26-96 Xudayarın əlaqə telefonudur. 050 ilə 791-26-96. Amma Seyfəddin Nəsrətlə əlaqə saxlamaq istəyənlər 070-236-11-11 nömrəsini yaddaşlarında saxlasınlar. Premium Klinikasının qaynar xətti belədir. 050-268-05-01 050-430-05-01 Verilişimiz bir saatdən sonra YouTube-da olacaq. Qonaqlarımızın hər birinə təşəkkür edirəm. Çox sağ olun, gəldiniz, iştirak elədiniz. İnşallah yenidən görüşmək ümidi ilə deyirəm. Olsa doktorla hər həftə görüşürəm. Klinikadan da ki, demək olar ki, hər həftə nümayəndələr gəlib burada danışacaq. Amma mən çox istəyirəm ki, Mübariz məndə yəqin bizə izləyir, baxır. Növbəti verilişimizdə estetik əməliyyatlarla bağlı burada bir müzakirəmiz olsun. Xudayar, sənə təşəkkür edirəm. Zahid müəllim, təşəkkür edirəm sənə. Hər iki həkimimizə də təşəkkür edirəm. Əziz tamaşaçılarımız, sonda təşəkkür edəcəm bütün əməkdaşlarımıza. Əlləri qolları var olsun. Təşəkkür edəcəm Zozana, geyimim Zozandandır. 050-055-302-17-17 əlaqə telefonlarıdır. Saç düzümümə görə stilist Kama xanıma təşəkkürümü bildirəcəm. Fiola studiyasında çalışır Kama xanım. Əli qolu var olsun. Belə, Xudayar, yekunlaşırıq, sabaha qədər. Buyur. Gitmişsen hasretin bir deme, düşmüşem bir çetin derdeme. Gitmişsen hasretin bir deme, düşmüşem bir çetin derdeme. Dermansız derdime sarana, tapmıram bir gülüm ardasa. Dermansız derdime sarana, tapmıram bir gülüm ardasa. Ardasa yarım. Benim gül üstü yarın kardasan, kardasan yarın kardasan, benim gül üstü yarın kardasan. Hardasan yarım hardasan, benim gül üstü yarım hardasan. Hardasan yarım hardasan, benim gül üstü yarım hardasan. Sabir bayramı her gün sizi